Azərbaycan şəxsiyyətinə salam. Çox millətli, çox konfessiyalı bir ölkədə yaşayırıq. Və bu bizim çox böyük plusumuzdur. Ölkə prezidenti İlham Əliyevin Yeni Azərbaycan Partiyasının qurultayında səsləndirdiyi bir sıra fikirləri biz real intervyuda müzakirə etmək niyyətindəyik. Elə ona görə də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənov bugün bizim qonağımızdır və Rəvan müəllimlə bu məsələlərə toxunacaq. Rəvan müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Rəvan müəllim, birinci, məhz qurultayda səslənən fikirlər və bəlli məsələdir ki, bu fikirlər əbəs yerə səslənmədi. Azərbaycanın çox millətli olmasına baxmayaraq, biz vətən müharibəsində sübut elədik ki, hamımız bir yerdəyik və qələbə hamımızın qələbəsidir. Məhz bu istiqamətdən başlayaq. Doğrudur. İlqar müəllim, zaman göstərdi ki, Ulu Öndər tərəfindən əsası qoyulan multikulturalizm siyasətimiz həqiqətən də nə qədər tarixi bir uğurdur, nə qədər tarixə verilmiş bir qərardır. Ona görə ki, 2-ci Qarabağ müharibəsi onu göstərdi ki, Azərbaycanda yaşayan bütün xalqlar, bütün konfessiyalar bu torpaqları özünün vətəni hesab edir və öz qanları bahasına, öz canlarını qurban vermə bahasına hər kəs bir ideyanın ətrafında birləşdi ki, bu ideya Azərbaycançılıq ideyası idi. Doğrudur, tarixən Azərbaycan çox millətli, çox konfessiyalı bir coğrafiya olubdur və burada daima mədəniyyətlər arası, dinlər arası diyaloq hakim olubdur. Xalqlar arası heç bir münaqişə olmayıbdır, heç vaxt fikir ayrılığı olmayıbdır. Bizi birləşdirən daimi multikultural dəyərlər olubdur, amma bu dəyərlərin, bu müxtəlifliyin mövcud olması kifayət deyil idi. Bunu bir dövlət siyasəti müstəvisinə qaldırmaq çox böyük əhəmiyyətli idi. Xüsusilə də yeni çağırışlar bunu tələb edirdi və Ulu Öndər uzaq görənliklə bu siyasətin əsasını qoymuşdu. Və bu günləri Azərbaycan multikulturalizmin əsas ünvanlarından biridir. Cənab Prezident dünənki qurultayda bunu xüsusilə vurğuladı. Bu əbəs yerə deyilmiş bir söz deyil idi. Cənab Prezident öz prezidentliyi dövründə dövlət siyasətinin əsas istiqamətlərindən birini məhz multikulturalizm siyasəti elan etmişdi və bizim Azərbaycanın multikulturalizm modeli heç də statik bir siyasət deyil idi. Yəni, yalnızca daxili sabitliyə yönəlmiş, Azərbaycanda xalqlar arası münasibətlərə yönəlmiş bir siyasət olmaqla kifayətlənmədi və o qlobal miqyasa çıxa bildi. Bugünləri bizi bütün beynəlxalq təşkilatlar və xarici dövlətlərin əksəriyyəti Azərbaycan multikulturalizm modelini öyrənirlər, tədqiq edirlər. Onun əhəmiyyəti ondan ibarətdir ki, Azərbaycan eyni zamanda mədəniyyətlər arası və dinlər arası diyaloqun mərkəzinə çevrilibdir. Və bu yalnızca sözcə deyil. Azərbaycan 2008-ci ildən bu yana bilirsiniz ki, bir çox qlobal forumlara, humanitar forumlara ev sahibliyi eləyir. Eyni zamanda xarici dövlətlərdə bu model təbliğ olunur. Sırf multikulturalizm mərkəzi tərəfindən dünyanın aparıcı elm mərkəzlərində Azərbaycan multikulturalizm modeli tədris olunur. Eyni zamanda xüsusilə vurğulanmalıdır Heydər Əliyev fondunun və birinci xanım Mehriban xanım Əliyevanın fəaliyyətini ki, yalnızca Azərbaycanda deyil, dünyada dini mədəni irsin qorunması istiqamətində çox böyük layihələr həyata keçirilir. Elə bu yaxında Vatikanda yenidən dini abidələrin bərpası ilə bağlı anlaşmanın yenidən imzalanması və bu fəaliyyətin uzadılması bunu göstərir ki, Azərbaycan xalqı, eyni zamanda Azərbaycan hakimiyyəti mənəvi dəyərlərə, multikultural dəyərlərə sadiqdir və bu bizim sizin də vurğuladığınız kimi mənəvi sərvətimizdir, dövlət siyasətimizdir və zaman göstərdi ki, bu siyasət seçilmiş, yəni cəmiyyətin idarə olunması baxımından seçilmiş ən uğurlu modellərdən biridir. Eyni zamanda Azərbaycan cəmiyyətinin də ruhunu siyasətdə əks etdirən bir siyasətdir. Deyirsiniz ki, bəs ailə məktəblərdə tədrisdə multikultural dəyərlərlə bağlı da saatlarımız var. Qoşa saat deyirik də bir qayda olaraq ona hər birimiz tələb olmuşuq. Və mənə hər bir halda maraqlıdır. İndiki gənclər məhz bu tip tədrisi necə qavrayır, necə qəbul edir, necə yiyələnir ona. Çünki hər halda multikulturalizm mərkəzinin özünün də fəaliyyətinin hal-hazırda və bundan sonra da gələcəkdə fəaliyyəti məhz bu gənclərdən də asılı olacaq. Doğrudur. Dünənki qurultayda Cənab Prezidentin vurğuladığı əsas istiqamətlərdən də biri yetişməkdə olan gənc nəslin mənəvi dəyərlərə bağlı vətənpərvərlik hissində böyüməsi, eyni zamanda multikultural dəyərlərə hörmət müstəvisində böyüməsidir. Bu dövlətin gələcək taleyini həll edəcək məsələlərdən biri olacaqdır. Və o fonda müqayisə apardı ki, biz
özünü inkişaf etmiş dövlət kimi təqdim edən bəzi dövlətlərin vəziyyəti ilə müqayisə etdi ki, həmin xüsusilə miqrant axını zamanı millətçi qrupların və yaxud da ki, nazist təfəkkürlü bir hakimiyyətin formalaşma prosesi gedir və bu nə qədər təhlükəlidir və bu təhlükəni bugünləri bir çox qərb dövlətlərinin cəmiyyətlərində biz görürük, qarşı durmaları görürük, bu cinayətkarlığın da artmasına gətirib çıxarır və multikulturalizm mərkəzi olaraq Azərbaycanın tanınmış ziyalıları, alimlərimiz, mən misal olaraq bir çoxunun da adını çəkə bilərəm, xüsusilə bu layihənin idiyə müəllifi Himayəçilər Şurasının sədri Akademik Kamal Abdullayev idi. Azərbaycan multikulturalizminin yalnızca sözdə təbliğində deyil, eyni zamanda elmi müstəvidə öyrənilməsi və tədris olunması ilə bağlı bir layihə başlamışdı ki, universitetlərdə tədris olunsun və demək olar ki, Azərbaycanın bütün ali təhsil ocaqlarında və bütün fakültələrdə bu fən tədris olunmağa başladı. Tez qısa zamanda proqrama hazırlandı, dərslikləri çap olundu, müəllimlər hazırlandı, treninglər təşkil olundu və artıq uzun müddətdir ki, bu fən çox uğurlu şəkildə tədris olunur, əsas fən kimi tədris olunur. Yəni imtihan fənni kimi və tələbələrin kifayət qədər çoxlu marağını görürük. Və yalnızca Azərbaycan Universitetində deyil, biz artıq 23 dünya universitetində Azərbaycan multikulturalizmini bir fənn olaraq tədris edirik. Minlərlə xarici gənc Azərbaycanın modeli ilə bağlı nəinki yalnız informasiya əldə edirlər, dərinləşdirilmiş elmi bilgilər əldə edirlər. Onlar hər il mütəmadi olaraq ölkəmizə səfər edirlər mərkəzin təşkilatçılığı ilə və əyani şəkildə Azərbaycanda multikulturalizm modeli ilə tanış olurlar və bu günləri bu gənclərin sayı durmadan artır və onlar Azərbaycanın dostlarına çevrilirlər eyni zamanda. Yəni, Cənab Prezidentin dünən vurguladığı məsələ əslində çox doğru bir məsələ idi və zaman göstərdi ki, mərkəzin həyata keçirdiyi bu layihə də çox böyük əhəmiyyətlidir. Ona görə ki, yetişməkdə olan nəsil məhz bu təfəkkürdə böyüməli, Azərbaycandakı multikultural ab-havanın qorunması, daha genişləndirilməsi istiqamətində. Çünki bu çox vacibdir. Azərbaycan bütün dinlərə, bütün inanclara, bütün mədəniyyətlərə eyni cür yanaşır, bərabər yanaşır. Heç vaxt öz-özgə münasibəti, mənim-sənin münasibəti olmayıbdır burada və bizi yeganə birləşdirən dəyər məhz Azərbaycançılıq olubdur və bu öyrədilməlidir. Biz multikultural bir müstəvidə yaşayırıq Azərbaycan olaraq və bütün bunlara baxmayaraq Avropada radikal qüvvələrin də hakimiyyətə gəlməsi, can atması, orada daha çox özünə belə yer eləməsi bizi üçün gələcəkdə problem yaratmaz ki, bu sualdır. Niyə görə məhz mən bu sualı belə qoyuram? Şurasındadır ki, məhz biz multikultural müstəvidə yaşadığımız dövrdə radikal qüvvələrlə gələcəkdə Avropada hansı ümumi dil tapmaqda nə dərəcədə çətinlik çəkə bilər və yaxud onlar bizim multikultural olmağımızı nə dərəcədə qəbul edib başa düşə bilərlər? Doğrudur. Məhz bilirsiniz, çox nadir ölkələr var ki, öz daxilinə qapanır və daxili siyasətdən başqa çox bir şey fikirləşmir və qloballaşma dövründə xüsusilə də inteqrasiyanın olması çox vacib olan amillərdən biridir. Biz təcrid olunmuş siyasət yer edə bilmərik. Bütün dövlətlərlə münasibətlər qurulmalıdır. Və biz ona görə multikulturalizm siyasətini elmi və siyasi əsaslarda təbliğ edirik ki, burada çox zaman elə bilirlər ki, xarici dövlətlərdə bu fən niyə qəbul olunur, bu siyasət biz tərəfindən aparılan siyasi niyə qəbul olunur. Ona görə ki, biz burada sadəcə təbliğatla məşğul olmuruq. Biz multikulturalizm siyasətinin vacibliyini vurğulayırıq və bu regional təhlükəsizliyə, qlobal təhlükəsizliyə və sülhə töhfə verən bir siyasətdir. Bəzi monoetnik dövlətlər istisna olmaqla bizim bədnam qonşularımız da daxil olmaqla dünyada nadir dövlətlər var ki, etnik və yaxud da ki, dini rəngarənglik müşahidə olunmasın. Əksəriyyətində bu müxtəliflik var. Məsələ bu müxtəlifliyə yanaşma və onun idarə olunmasındadır. Elə dövlətlər var ki, bu müxtəliflik özünə təhlükə hesab eləyir və öz daxilində olan mədəniyyətlərin yox olmasına, yavaş-yavaş əriməsinə və tamamilə sıradan çıxmasına maraqlıdır və bu istiqamətdə siyasət həyata keçirir. Amma bu apartheid cinayətlərinə gətirib çıxarır, irqçiliyə gətirib çıxarır, cəmiyyətdə toqquşmaya gətirib çıxarır və bu günləri bizim yaşadığımız və gördüyümüz o Amerikalı alim Samuel Huntington'ın da dediyi kimi mədəniyyətlərin toqquşması və sivilizasiyaların toqquşması nəzəriyyəsi təəssüf ki, qərbdə özünü doğruldur. Və biz bunu zaman etibarilə Cənab Prezident öz çağırışlarında demişdik ki, bundan qaçılmazdır bu. Çünki multikulturalizm siyasətinin alternativi irqçilikdir
İslamofobiyadır, sinofobiyadır, antisemitizmdir. Bundan qaçmağın yeganə yolu hər bir xalqın öz mədəniyyətini qoruyub saxlamaq, öz mədəniyyətini təmsil etmək hüququ var. Bu bizim konstitusiyada qeyd olunubdur. Öz dilindən istifadə hüququ var. Bu bizim konstitusiyada təsbit olunubdur. Beynəlxalq konvensiyalar insan hüquqlarının ayrılmaz tərkib hissəsidir. Biz bunu zor ilə yox etmək bütün bu prinsiplərə zidd getmək deməkdir. Ona görə də bugünkü yeganə yol ondan ibarətdir ki, baxın mən həmişə vurğulamışam, dünyada 2000-dən artıq fərqli xalq və mədəniyyət var. Amma yalnız 200 müstəqil dövlət vardır. Bu o deməkdir ki, ya 2000 dövlət yaranacaq, ya da bu xalqlar bir yerdə sülh şəraitində yaşamağı öyrənəcəklər. Əks halda əksər münaqişələrin kökündə din və etnik amil dayanacaqdır. Və bundan qaçmağın yeganə yolu multikulturalizm siyasətidir. Bizim təbliğ etdiyimiz və çağırışlarımız məhz dialoqa dayanır, bu platformalara dayanır ki, Azərbaycanın bu modeli və bu uğurlu çağırışları bugünlərə artıq təsdiq olunubdur. Zaman etibarilə dövr onu sübut etdi ki, yeganə çıxış yolu multikulturalizm siyasətindən gedir. İkinci Qarabağ müharibəsinə bir balaca qayıtmaq istəyirəm. Biz bu müharibədə Azərbaycanda yaşayan bütün millətlərlə bir yerdə müharibəyə qatıldıq və qalib gəldik. Qələbə bizim hamımızın qələbəsidir. Düşmən uduzdur və müharibə məsələsi artıq bitdi. Ölkə prezidenti özü dedi ki, vəssalam, müharibə münaqişə bitib və artıq söhbət tamam başqa müstəvidə gedir, tamam başqa məsələlər həll olunmalıdır. Amma dəfələrlə baxırıq ki, düşmən tərəfi hələ də revanşist ideyaları ilə yaşayır, hələ də onlar hansısa bir təxribatı, addımlar atmaq niyyətini güdürlər və bəlkə də artıq planlarını qururlar. Müharibə dövründən sonra məhz Qarabağ ərazisində, eləcə də Qarabağ ətrafı fərq eləməz, Kəlbəcərdən tutmuş, daha ki, Füzuliyə qədər, Cəbrayilə qədər düşməndən məhz bu istiqamətdə hansı təxribatları gözləmək olar? Çünki yadımızdadır, istənilən Alban manastırı ilə bağlı düşmən bir qayda olaraq iddiaları ilə durmadan çıxış edir. Durmadan hansısa bir məqamları əl atır ki, yox, bu erməni Eşməyəcin kilisəsinə aid olan hissədir. Mütləq burada tamam başqa bir qanun hökm sürməlidir. Mən bu çox geniş bir mövzudur. Həqiqətən də burada çox həssas məqamlar var. Mən bu məsələni iki dövrə ayırardım. Müharibə dövrü və müharibədən sonrakı dövr. Zaten cənab prezident də dünənki çıxışında bu məsələni xüsusilə açdı və izah etdi ki, mahiyyət nə idi. Azərbaycan əks hücuma başladığı, aktiv döyüş mərhələsi başladığı dövrdən erməni tərəfinin Azərbaycanda yaşayan xalqlara çağırışlar, açıq çağırışlar olmağa başladı. Bu onu göstərdi ki, bunun cavab olaraq Azərbaycanda yaşayan bütün xalqlar bir bayraq və bir ideologiya altında bu torpaqlar uğrunda öz canından keçdilər, səngərlərdə vuruşdular və bu torpaqların azadlığı uğrunda vuruşdular. Və bu ermənilərə verilmiş ən yaxşı tutarlı cavab idi, yəni fəaliyyətlə verilmiş cavab. Bu birinci Qarabağ müharibəsində də belə idi, ikinci Qarabağ müharibəsində də belə oldu. Və ermənilər artıq indi deyil, uzun zamandır ki, Azərbaycanın xristianlıq irsinə saxtalaşdırmaq, onu mənimsəməklə bağlı siyasət aparırlar və bu istər Qarabağda olsun, istər Azərbaycan digər yerlərində olan Alban kilsələri, Alban məbədləri, qədim Qafqaz Albaniyası irsini mənimsənilməsi ilə bağlı daima ideoloji iş aparıblar və biz də bunun alternativi olaraq daima çalışırıq, göstəririk və sübut edirik ki, bu irs məhz azərbaycanlılara məxsusdur. Yəni, bu irsin ən böyük daşıyıcıları azərbaycanlılar olubdur və bu kilisə müstəqil həvari kilisəsi olubdur. 1836-cı ildə bu kilisə Qriqoryanlaşdırıldı çarın fərmanı ilə və bunların bugün daşıyıcıları var. Bu həvari kilisəsinin bugünləri varis daşıyıcıları udilərdir, hansı ki, Qəbələnin Nicdə daha çox kompak yaşayırlar. Və bu ədalət də bərpa olmalı, bu tarixi ədalət də bərpa olunmalıdır. Bugünləri ermənilər dayanmadan beynəlxalq təşkilatlara müraciət edirlər ki, Qarabağdakı sanki onlara məxsus olan mədəni və dini irsin qorunmasına dəstək olunsun. Halbuki burada çox məkirli bir siyasət dayanır. O məkirli siyasət də ondan ibarət. Onlar din və etnik amildən istifadə etməyə çalışırlar və bunu daha da intensivləşdirəcəklər ki, sanki o irs, o mədəniyyət ermənilərə məxsus. Əslində, Qarabağda olan mədəni irsin ciddi alimlər, tədqiqatçılar bunu dəfələrlə sübut edib. Bu haqda kitablar yazılıbdır, konferanslar verilibdir. Bu tarixi nə qədər istəsən də saxtalaşdıra bilməzsən.
Bugün bize göstermeye çalışırlar ki, sanki Azerbaycan buradaki kiliselere dağıtmağa meyilli olacaktır. Bu kiliselerin yaşı 12-13. Əsr aittir. Həmin dövrlerden bu yana o abideler korunursa, bundan sonra da korunacaktır. Ve bu irsin heç vaxt Qriqoryanlıqla veya ermenilerle alaqası olmayıbdır. Əksine, bugünlerde biz görürük ki, həmin regiona səfər etdikçe biz dəhşətə gəlirik. Burada tamamıyla məscidler, kiliseler dağıdılıbdır, təhkir olunubdur. Ve bu təhkir yalnız Azerbaycan ve Azerbaycanlılara karşı değil, bu təhkir İslam dünyasına təhkirdir. Çünkü məscid ve Allah'ın ibadet evinin bu heyvanların yaşayış yerine çevrilmesi, bu herkesi düşündürmelidir ki, bugünleri ermeniler İslam dünyasıyla başka devletlerle alaqalar qurmağa çalışırlar. Həmin dövlətlər də fikirləşməlidir ki, məscidi bu şekilde təhkir edən bir vandallarla hansı əməkdaşlığa getmək olar. Ermənistanın yeganə çıxış yolu Azərbaycan ve regiondaki qonşu dövlətlərlə əməkdaşlığa açıq olmasından ve revanşist ideyaları kənara qoymasından keçir. Elə bir dövlət ve tarixi bir dövr yoxdur ki, elə bir nümunə yoxdur ki, tarixdə bütün qonşularınla problemli şəraitdə inkişaf edəsən və hər hansısa işıqlı gələcəkdən danışa biləsən. Bu mümkün deyil. Zaman düşünürəm ki, inşallah bunlara bir ağıl bəxş edər ki, görsün ki, sənin qonşu dövlətlərin kimlərdir və sən bu əməkdaşlıq regional proqramlara qoşulmadan və qonşularınla problemsiz bir şərait yaratmadan heç vaxt inkişaf edə bilməyəcəksən. Nə iqtisadi, nə sosial baxımından. Ona görə də bu revanşist ideyaların ən böyük zərər görəcək dövlətiniz Ermənistan olacaqdır. Və əgər sadə erməni xalqı özünü sual versə və həqiqətən də reallığa qayıtsa, xülyadan oyansa, erməni xülyasından oyansa, başa düşəcək ki, əslində bu revanşist ideyalar onların gələcəyini özünə suiqəst kimi bir şeydir. Mən düzdür, qulaq asıram, amma eyni zamanda məhz Qriqoryan kilisəsinin sanki bir növ militarist ruhunun çox belə bariz nümunəsini görürəm bu son müharibədən sonraki dövrdə. Bir qayda olaraq, məhz dini nöqtəyə nəzərdən təxribata addımlar atmaqla onlar sanki Qarabağda öz məğlubiyyətlərinin dini nöqtəyə nəzərdən əvəzinə çıxmaq istəyirlər. Bilirsiniz, bu hal-hazırda onların əlində. Qriqoryan kilisəsi həmişə siyasi bir figur olub. Heç vaxt bu kilisənin dini rolu həmişə ikinci planda olubdur. Daima siyasi funksiyalı bir din xadimlərinin əlində silahla şəkil çəkdirmələri, müharibəyə isə hansı din insanı müharibəyə və öldürməyə səsləyə bilər ki? Mümkün deyil. Yəni, nə xristianlıq, nə yahudilik, nə İslam heç vaxt öldürməyə, qəsd etməyə səsləmir. Yəni, bunların ideologiyası, yəni Qriqoryan və kilisənin burada mərkəz figur rolunu oynamasının mahiyyəti də bundan ibarətdir ki, onların əlində qalan yeganə ideoloji silah bu din amilindən istifadə etmək, digər xristiyan dövlətlərinə çağırışlar etmək, bu istiqamətdə, yəni xristiyan liqası beynəlxalq təşkilatlarına çağırışlar etmək ki, buradakı xristiyan mədəniyyətinin qorunmasına bizə dəstək olun, bu dağıdılmasın. Burada uzun müddətli bir siyasətə ümid edirlər ki, çünki bilirsiniz, kilsə ilə bir anlayışdır ki, onun ətrafında kompakt halda xristiyanların yaşamasına ehtiyac, yəni manastırdan fərqli bir anlayışdır. Və onların çox qısa dövrdə belə kilsələr yaratmalarının səbəbi də məhz bundan ibarət. Çünki onlar da inanmırdılar ki, Qarabağı əllərində saxlaya biləcəklər. Əlbəttə ki, saxlaya bilməyəcəklər, çünki bunun heç bir tarixi əsası yox idi. Bunu öz dövlət rəhbərləri səviyyəsində dəfələrlə etiraf etmişdilər. Məhz o an yetişib ki, din və etnik amildən istifadə etmək lazımdır. O an yetişib ki, necəsə zorla bu ərazilərdə ermənilərin qalmasını təmin etmək lazım idi. Onlar məcburən, onsuz da bu 30 illik dövrdə ora erməniləri xaricdən köçürmüşlər, köçürməyə çalışırdılar. Heç bir normal ağlı başında yaşayan erməni də o ərazilərdə, öz ərazisi olmayan bir yerdə yaşamaq istəməzdi. Yəni, orada yaşayışın nə gündə olduğuna günləri hamımız şahid olmuş, çox bərbat vəziyyətdə yaşamışdılar. Onlar heç vaxt bu torpaqlarda özününküləşdirə bilmədilər. Bugünkü o mədəniyyət də qətiyyən Qriqoryan və erməni mədəniyyəti deyil, bu qədim Alban mədəniyyətidir. Bu mədəniyyətin 26 dildə danışan tayfalara məxsusdur bu mədəniyyət. Bu mədəniyyətin ən böyük daşıyıcıları və varisləri azərbaycanlılardır. Mən minnətdarım sizə, Rəhman. Çox sağ olun və tam əminliklə demək olar ki, həqiqətən də düşmənlər, düzdür, mən onların özümüzü qətiyyə fərə qoymaq istəmirəm, amma bu bir daha sübut olunur ki, məhz multikultural dəyər
istənilən problemi aradan qaldırmağa qadirdir. Çox sağ olun. Təşəkkür edirəm. Uğurlar. Müharibədə gördük, hətta istənilən YouTube-da video materiallara baxanda Azərbaycanda yaşayan bütün millətlərin nümayəndələrinin video materiallarını da görəndə fəxr hissi keçiririk. Fərq eləməz hansı dildə danışır, fərq eləməz nə cür namaz qılır, fərq eləməz hansı formada ibadət eləyir. Ən əsası odur, biz hamımız Azərbaycanda yaşayırıq və elə bir ölkədə yaşayırıq ki, burada ümumiyyətlə həmin səninlə söhbət edən şəxs özü deməyənə kimi ki, mən hansı millətin nümayəndəsiyəm, qətiyyən o barədə nə düşünürük, nə də soruşuruq. Çünki bu bizə maraqlı deyil. Bizim üçün ən əsası olan bizim öz Azərbaycan ərazisində milli birliyimizdir. Salamat qalın, əsas odur.